Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Jurnalist İntiqam Valioğlunun bacısını maşın vurub. Modern az bildirir ki, bu barədə xəbəri onun özü ictimailəşdirib. Jurnalist deyib ki, hadisə bugün səhər saatlarında baş verib. Bacımı maşın vurub, onurğa fəqərələri sınıb, deyə İntiqam Valioğlu bildirib. O, bacısının bir salı kliniki tibbi mərkəzə yerləşdirildiyini qeyd edib. Allah şəfa versin.